Salam, hər vaxtınız xeyir kanalımızın dəyərli izləyiciləri. Bu günləri sizlər üçün 3 bucaqların sayılması və kvadratların sayılması haqqında məlumat verəcəm. Gördüyünüz kimi, bir dənə sadə fiqur çəkmişik, yəni 3 bucaq çəkmişik. 1, 2, 3, 4 dənə xətt çəkilib. Buradan bizdə 3 bucaqların sayını soruşur. İlk öncə nə edirik? Boş xanaların üzərində 1, 2, 3, 4, 5 yazırıq və sonda bu yazdığımız rəqəmləri topluyuruq. 1, üstə gəlsin 2, üstə gəlsin 3, üstə gəlsin 4, üstə 5, cəmi elədi 15. Gördüyünüz fiqurda 15 dənə 3 bucaq var. Sonra keçirik növbəti tipə. Yenə bir dənə 3 bucaq çəkilib. Təpə nöqtəsindən oturacağına xətlər çəkilib 1, 2, 3. Bu tipdə gördüyünüz zaman nə edirsiniz? Nömrələyirsiniz 1, 2, 3, 4 və topluyuruq. 1, üstə gəl 2, üstə gəl 3, üstə gəl 4, bərabərdir 10. Bizim cavabımız çıxmayıb hələ ki. Bu, sadəcə olaraq xətlərə görə olan 3 bucaqların tapılmasıdır. İndi baxaq görək, buradakı xətlərin sayını tapmalıyıq. 1 xət, 2 xət, 3 xət, 4 xət. Kənardakı bu xətlər ki var, gördünüz bu xətlər, 4 dənə xəttimiz var. 4 dənə xətti nə edirik? Topladığımız cəmə vururuq. 4 vurulsun 10, bərabərdir 40. Gördüyünüz fiqurda 3 bucaqların sayı 40 ədəddir. Sonra keçirik növbəti tipə. Belə bir 3 bucaqla rastlaşsaz, bizdən soruşsa ki, bunların neçə dənə 3 bucaq var, biz o zaman nə edirik? Burada ən əsas diqqət eləyəcəyiniz nöqtələrin sayıda 1, 2, 3, 4, 5, 6. Bunu M ilə işarə edirik. Burada baxaq. 1, 2, 3, 4, 5. Buranı isə N ilə işarə edirik. Burada neçə oldu? 5. Burada oldu isə 6. Biz o zaman nə edirik? Bunun üçün bir xüsusi düstur hazırlamışıq. Düsturumuz belədir. M çıxılsın 1, vurulsun. N çıxılsun 1, vurulsun. M üstə gəl N, minus 2, bölünsün 2. Biz burada nöqtə M-in yerinə neçə yazacaq? 6 çıxılsın 1, vurulsun. N-in yerinə neçə yazacaqdıq? 5 çıxılsın 1, vurulsun. 6 üzərinə gəlsin 5, 6 üzərinə gəlsin 5, çıxılsın 2, bölək 2-yə. 6-dan 1 çıxanda 5, 5-dən də 1 çıxanda 4 və bunları bir-birinə vurduqda cavabımız olacaq 180 bölünsün 2, bərabərdir 90. Demək, bu göstərdiyimiz fiqurda 3 bucaqların sayı neçə dənə olacaq? Olacaq bərabərdir 90. 90 dənə 3 bucağımız olacaq. Sonra keçək növbəti tipə. Gördüyünüz kimi belə bir 3 bucaqla rastlaşsaz, əvvəlki kimi nömrələyirsiniz 1, 2, 3, 4, 5, 6 və fiqurun digər tərəfindən xətt çəkilib topluyuruq. 1-dən 6-ya qədər topladıq, elədi 21. Sonra 1, 2, topluyuram 1, 2, 3. Sonra buradan görürsünüz çəkilib 1, 2, 3, 4. Cəmləyirəm buradan 1, 2, 3, 4-ün cəmi elədi 10 və sonda 21, üzərinə gəlsin 10, üzərinə gəlsin 3. Cavabımız olacaq neçə? 34.
Sonra keçək belə tipli üç bucağın sayılmasına. Gördüyünüz kimi bir dənə böyük üç bucaq və içərisində bir dənə də yenə də üç bucaq çəkilib. Bu tiplərdə nə edirik? Saysaq ki, 1, 2, 3, 4. Bu saymaqla da çıxacaq cavabımız, amma elə üç bucaqlar olacaq ki, bu üç bucaqların içərisində bir yox, bir neçəsi olacaq. Bunun üçün qayda deyəcəm xüsusi. Əgər üç bucaqların içərisində, böyük fiqurun üç bucağın içərisində kiçik bir dənə üç bucaq varsa, biz sadəcə nə edirik? Bunu yazırıq 4 kimi. 4 üzərinə gəlsin 1, 5. Saysaq görərik neçə dənədir. 1, 2, 3, 4. Və sonda da böyük fiqurumuzu üzərinə gəlir. Olur 5. Keçək 2, 3 tipinə. Fiqurumuz burada, üç bucağımız normal olmasa da qaydamız əsas önəmlidir. Gördüyünüz kimi böyük üç bucaq çəkilib, sonra bir dənə üç bucaq çəkilib, sonra da bir dənə üç bucaq çəkilib. Və biz nə edirik? Dedik ki, fiqurumuzun içərisində, böyük üç bucağın içərisində neçə dənə üç bucaq olursa olsun, onların sayı qədər 4-4 yazırıq. 4 üzərinə gəlsin 4, yəni bu üç bucaq, sonra ikinci üç bucaq, üzərinə gəlsin sondakı üç bucağımız bərabərdir 9. Üç bucaqlar haqqında bu qədər kifayət eləyər.